Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiya Prezidenti Vladimir Putinin bəhs etdiyi delimitasiya xəritələri Ermənistanın inzibati ərazi bölgüsü haqqında qanunda təsvir olunan sərhədlərlə 100% olmasa da ən azı 99% üst-üstə düşür. Kanal AS erməni mediasına istinadən xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdəki çıxışında deyib. Paşinyanın fikrincə, Ermənistan-Azərbaycan sərhədinin demarkasiyası və delimitasiyası Sovet dövrünün xəritələrinə əsaslanmalıdır. Onlar keçmiş ittifaq respublikalarının xəritələri ilə təxminən eynidir. Bəli, bu xəritələr lazımdır, bu müzakirələr lazımdır. Ancaq bu xəritələr hüquqi əsasları olan xəritələr olmalıdır. Müxtəlif illərin xəritələri bir-birinin təkrar çapıdır.